Bu qadın maşına ilə gedərkən qəza törədir və huşunu itirir. Aylanda isə görür ki, otaqda ayaqlar bağlı vəziyyətdədir və qoluna sistem taxılıb. Ətrafa diqqətlə baxandan sonra başa düşür ki, bura xəstəxana deyil. Kömək istəmək üçün telefonunu bir tərəf götürüb baxır ki, şəbəkə yoxdur. Nə olduğunu anlamağa çalışarkən otağa bir yaşlı kişi gəlir və ona yemək gətirir. Sonra qıza ayaqlarını açmaq üçün bir dəmir parçası verir. Qız nə olduğunu soruşsa, da adam ona doğrudüzgün cavab vermir və otaqdan çıxır. Bir müddət sonra qız otağda tapdığı bir parça ilə yanğın çıxarıb qapının arxasına gizlənir və gözləyir ki, adam gələndə onu vurub otaqdan qaçsın. Amma adam çox güclü olduğu üçün bunu bacara bilmir. Adam bu səfər nə olduğunu danışmağa başlayır, müharibə olduğunu və hər yerə zəhərli bombaların atıldığı üçün dünyada hamının öldüyünü və adamın qızı xilas etdiyini deyir. Qadın buna inanmasa da kişinə yol verir. Adam getdikdən sonra qadın söldən maşın səsi eşidir. Bir müddət sonra yuxuya gedən qadın ayılıb görür ki, otağının qapısı açıqdır. Digər otağa keçəndə görür orda bir nəfər də var. Onun da nə üçün burada olduqlarını soruşanda yaşlı adamın dediyi kimi bu oğlan da deyir ki, dünyanın sonu gəlib və bu qoca kişonları bu yer altı sığınacağa gətirib. Bir az keçəndən sonra adam da gəlir və qadına ətrafı göstərir. Sonra da öz qızından danışır və onu tirdiyini deyir. Qadının ona inanmadığını görən adam onu sığınacağın çıxışındakı qapının yanına aparır. Qadın pəncərədən baxanda görür ki, çöldə bir neçə heyvan əliyib və bir maşın görür. Onun qəza törətməyinə səbəb bu maşının olduğunu xatırlayır. Qadın yenidən otağına qayıdır. Bir müddət sonra həmen oğlan da otağa gəlir və söhbət etməyə başlayırlar. Qadın qəzanın səbəbinin yaşlı adam olduğunu və otağındaykən maşın səsi eşitdiyini deyir. Oğlun həqiqətən də dünyada müharibə getdiyini və insanların zəhərlərinlə öldüyünü deyir. Biraz sonra yaşlı adam gəlib onları yemək yeməyə çağırır. Yemək vaxtı qadın qoca kişinin yanında oğlanın əlindən tutur. Buna qəzəblənən adam qalxır və qadının üstünə qışqırır. Bu vaxt qadın gizlincə kişinin şalvarında asılı olan açarları oğurlayır və kişidən üzr istəyir. Təkrar yemək yeməyə davam edirlər. Adam açarın onda olmadığını öyrənir və bu vaxt qadın stolun üstündəki butulqanı götürərək kişinin başına çırpır və qaçmağa başlayır. Qadın yeraltı sığınacağının çıxış qapısını açıp çıxmaq istəyəndə bir maşın görür və daha sonra üzü yanmış bir qadın içəri girmək üçün çalışır. Nə qədər ələsə də qadını içəri buraxmır və artıq dünyanın yaşana biləcək bir yer olmadığına inanıb qayıdır adamın yanına. Adam qəzaya səbəbin öz olduğunu etiraf edir və qarşılığında da onu bu sığınacağa gətirdiyini deyir. Qadın artıq burada öz evi kimi yaşamağa və әylənməyə başlayır. Bir gün yeraltı sığınacağın hava təmizləmə sistemində bir problem ortaya çıxır. Amma onu düzəltmək üçün kiçik bir yerdən keçmək lazımdır. Adam da bu qadını göndərir. Qadın bura girib bir az ələrlədikdən sonra səmaya açılan bir pəncərə görür və pəncərədə qanlı dırnaqlarla yazılmış "Kömək edin" yazısını görür. Yerdə isə bir sırğa tapır. Bu sırğanın şəkildə göstərdiyi qızın ona aid olduğunu başa düşür. Geriyə dönəndə isə oğlana hər şeyi danışır. Birlikdə köhnə şəkillərə baxanda öyrənirlər ki, adam başqa bir qızı da oğurlayıb və öldürüb. Oğlanla qız başları ilə burdan çıxanda nəfəs almaq üçün bir qaz maskası hazırlamağa. Bir müddət sonradan bir varlı kimyəvi maddə gətirib qızla oğlanın yanına çağırır və onların nə planları olduqlarını soruşur. Oğlan da qızı təhlükəyə atmamaq üçün yalandan bir hekayə uydurur ki dərhal silahla oğlanı vurub öldürür. Qadını isə sakitləşdirib otağına aparır. Otağında gizlincə qaz maskası düzəltməyə çalışarkən birdən yenə qocay işıq gəlir. Qadın dərhal hər şeyi gizlədir, amma adam qaz maskasını tapır. Bir tərəf adamın əlindən qaçaqan qadın varildə oğlanın cəsədini görür və varili adamın üstünə tərəf tökür ki, adam yaralasın. Qaçaraq gedib hazırladığı qaza lehinə paltarı və maskanı götürür. Qayda da isə baxır ki, kimyavi maddə yanmağa başlayıb. Hava təmizləmə yerinə gələrək çıxışa doğru sürünür. Axır ki, çölə çıxmağı bacarır. Çölə çıxdıqda isə quşların olduğunu və havanın təmiz olduğunu görür. Amma bir şeylərin düzgün olmadığını anlayır. Bir az yüksəklikləyə çəndən sonra görür ki, qeyri-adi bir cisim ona tərəf gəlir. Onu izləyən varlığı Allahdara gözündən uzaqlaşdırdıqdan sonra qaçaraq maşına minir və oradan uzaqlaşmağa başlayır. Yolda radioda eşidir ki, yadplanetlər dünyaya hücum edib və insanların çoxunu öldürüblər. Sağ qalan insanlar üçün isə iki yer var. Biri yadplanetlərlə savaşmaq, biri də sığınacaq. Qadın yad planetlərlə savaşmalı seçir və ora doğru gedir.